Prokurorluğun bir məlumatı var, onu tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm. Az öncə briefingdə də səsləndirildi. Azərbaycanın Qarabağ bölgəsində cinayətkar birlik halında qanunsuz yaradılan erməni silahlı qüvvələrinin birləşmələri tərəfindən Şuşa şəhəri iri çaplı silahlardan, o cümlədən mina atanlardan atəşə tutulub. Terror hücumu nəticəsində Şuşa şəhəri Dövlət Qorxu İdarəsinin mənzil kommunal və təmir xidməti mühəndisi Fərhadov Vidadi Aydınoğlu aldığı qəlpə yarası xəsarətindən həlak olub. Allah rəhmət eləsin. Baş prokurorluğun mətbuat xidməti bu barədə məlumat yayıb. Faktla bağlı cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanaraq ibtidai istintaqın aparılması baş prokurorluğun istintaq idarəsinə həvalə edilib.